Salam aleykum, hardayam? Deməli, Hökməli Qobu yolunda Kupçalı ideal ev axtardınsa, gedə bir dənə evdən tanış ola. Qiymət bilirsən neçəyə? Heç neçəyə. Bu evdən, yəni bu qiymətə belə bir ev sən bugünkü gündə tapmağın mümkün az şeydir. Həyətinə 10 dənə maşın bəlkə də girər. Həyətin genişliyinə. Bura elə həyətdir ya. Yəni kanalizasiya mərkəzi, suyu var, qaz var burada, işıq var, Kupçalı plusda. Həyətin genişliyinə bax. Bu kvadratda bu evə 7-8 daş kürsüdədir. Həyətin genişliyinə bax. Belə də həyətin var, belə də həyətin var. Həyətin elə qabağı harasa bir 4-5 maşınlıqdır. Padvana rahat daxil olmaq olur. Qiymətə bax elə. Qiymət haqqında məlumat verim, sonra evdən tanış eləyəcəm. Qiymət 43.500 manata. Üst splaşnoy kəmər, kurqavoy qoşa daş, panorama pəncərələrdən. Yəni qiymət idealdır. Həqiqətən qiymət çox yaxşı qiymətədir. Yəni sən bugünkü gündə axtarsın belə bu kvadratlı evi belə bir yerdə tapa bilməzsən. Bura zalı deyil ha, mətbəxtidir. Mətbəxti bir zal boydadır. Yerləşmə yeri haqqında tam məlumat verim sizə. Başqa işi görülüb. Yerləşmə yeri Hökməli Qobu yolunda. Yurd restoranı tərəf. Polis bölməsi tərəfdədir. Yerləşmə yeri də idealdır, düz yerdir. Yəni bütün infrastrukturu vardır. Yəni görürsünüz bir dənə burada qəşəng zalda ölçülər çox idealdır. Burada da səliqəli bir dənə detski otaqdır. Ya bundan sonra bunun böyük işi qalmayıb. Rahat bir 6000, 7000 qoysun üstünə. Burada da hamam sanuzeldir. Qəşəng bu boyda həyətdən sən mümkün. Bunun hazır qiyməti 65 mindir. Belə bir evin hazır qiyməti. Amma sən mümkün gündə bu kvadratlı evi, bu boyda həyətdən evi neçəyə alırsan? 43.500 manata. Yəni bəzi yerlərdə paylaşılır bu 48 minə. Yəni bu bura bizim öz evimiz olub deyə 43.500 manata. Yəni belə bir qiymətə sən hal-hazırda Kupçalı, tam sənədli, mülkiyyəti kupçası ilə ev tapmağın mümkün az şey deyil. Sağ olun.